kanalımız Erməni Dağları tərəfindən şikayət olunur. Videonu bəyənin, kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsinlər. Rəylərdə Xocalı Azərbaycandır yazmağınızı xahiş edirik. Ermənistan Başnazirinin aparat rəhbərinin müavini Taron Çaxoya müxalifətin Nikol Paşinyanın istifaya getməsi ilə bağlı iddialarına münasibət bildirib. Alp.az xəbər verir ki, Çaxoyan şairləri təkzib edərək Ermənistan vətəndaşlarının seçimlərini cəmi bir il əvvəl etdiyini vurğulayıb. Başnazirin istifası ilə bağlı yalan xəbər yayanlar öz boyunlarının arxasını görəcəklər, amma onun istifasını görməyəcəklər. Ermənistan vətəndaşları seçimlərini cəmi bir il əvvəl edib. Arsaxın xilaskarları İrəvan küçələrində xalqı ruhlandırmaq üçün növbəti yalan xəbəri yayıblar. Başa düşürəm, yoruldunuz, getdikcə azalırsınız. Amma belə yalanlarla, kiçik zarafatlarla öz tərəfdarlarınızı daha da məyus edəcəksiniz. Tərəfdarlarınızı məyus edəcəksiniz, çünki onlardan istifadə edə bilməyəcəksiniz, dövlət rəsmisi bildirib.